əəbudu muxlison ləhün dinin Bismillahirrahmanirrahim və səlatu və salamun alə rasulillahi əziz və muhtəram Salman qardaş ovazlarım sizləri xoş bir xəbərlə bu gün müjdəələmək istəyirəm. Bu gün Şaban ayının artıq 14-cü günü başa çatır, 15-ci gecəsinə artıq daxil olmalıyıq. O bu gecə də mübarək bir gecələrdəndir. Necə ki bu barədə Rasul sallallahu alayhi ve sellem belə buyurur. İnnalllaha la yataliu fi leylati nisfi min şa'ban fe yagfir li jami'i qalqih illa li müşrikin aw mşahhin. Rasul sallallahu alayhi ve sellem buyurur ki, həqiqətən də Allah Teala Şabanın orta gecəsi öz qullarına nəzar salır və bütün məxluqatı bağışlayır yalnız müşrikdən başqa və məşəhindən başqa. Hədisi Şeyx Albani həsənləşdirmişdir. Deməli qardaşlar, bu hədisdə həqiqətən də çox böyük bir mömin üçün müjdə vardır. O da odur ki, Allah Taala bütün ölk халqının yaratdığı məxluqatı bağışlayır. Lakin sadəcə bu məxluqatlardan iki sinif insan vardır ki, istisnadır. Həmin bu bağışlanmaqdan, Allahın qufranından məhrumdurlar. O bun siniflərdən birincisi odur ki, Allaha şərik qoşan insan, müşrik. Allaha şərik qoşan, yəni o kəs ki, Allaha şərik qoşur. Bura daxildir həm böyük şirk, həm çinində kiçik şirk. O kəs ki, Allaha şərik qoşursa, bu gufrandan məhrumdur. Və ikincisinə gəldiksə isə o demə şahindir. Maşahin sözünün təfsirində alimlər ixtilaf etmişlər və cürbəcür rəylərlə sürmüşlər və ən məşhuru, ən səhihi odur ki, bid deyirlər ki alimlərin bir qismi orada nəzərdə tutulan bidətçidir. Allahın dinində parçalanma salan, bidət çıxardan, müsəlmanları parçalayan. İkinci bir rəy odur ki, mushahhin barədə o da odur ki, o kəs qəlbi kinlə doludur. Müsəlmanlara kilbəsləyir. Qalbində həsəd var. Bir qism və ya xod bir bir kəsə və ya xod bir qism insan müsəlmanlara qarşı qəlbində bu cür pis xüsusiyyətlər və xislətlər vardır və alimlər deyirlər ki, müsəlmanın müsəlmana olan, burada nəzərdə tutulan kin söhbət dini kindən getmir. Allaha görə olan kindən, Allaha görə olan əlaqə kəsməkdən getmir. Çünki şəriətimizdə bildiyiniz kimi, şəriətimiz nəyin ki bunu icazə verir, hətta bəzən vacib görür ki, böyük günah sahibi ilə, açıq aşkar günah edən insanla və həminində bidətə çağıran insanlarla əlaqəni kəsmək vacibdir. Burda nəzərdə tutulan dünyavi məsələlərə görə kim başlamaqdan səbət gedir. Ona görə o müsəlman qardaşlara tövsiyə edirəm ki, artıq bu gecəyə girməmişdən öncə öz qardaşlarına qarşı gəlbilərində nə kin, küdürət varsa, onu çıxarıb atsınlar və özlərin bu pis xislətdən təmizləsinlər ki, Allahın bu mübarək gecəsində, Şaban ayında həmin o Allahın məğfuranına nail olsunlar və həqiqətən də bu çox xeyirli bir əməldir və çox əzəmətli bir fürsətdir və Allah Subhanahu taaladan istəyirəm ki, bizləri bu gecəyə həm böyük şirkdən, həm kiçik şirkdən təmizlənmiş olaraq daxil etsin. Həmçinin Allah Subhanahu taaladan istəyirəm ki, bizləri bu gecəyə qəlbimizdə hər bir heç bir müsəlmana kin bəsləmədən daxil etsin və bu səbəblə də bizim günahlarımızı bağışlasın. آمين وآخر دعوانا أن الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه وسلم